Dövlət İmtahan Mərkəzinin rəhbəri Məlikə xanım Abbaszadə bu il imtahan vermiş abituriyentlərin və onların valideynlərinin narahatlıqlarını qismən də olsa aradan qaldıracaq bir açıqlama verdi. Açıqlama bundan ibarətdir ki, bu il plan yerlərinin içərisində dövlət sifarişli, yəni el arasında pulsuz kimi tanıdığımız plan yerlərinin sayı 50% çatdırılacaqdır. Keçən il təxminən 60 min plan yer ayrılmışdır. Bunun 28 min üzərində olan hissəsi təxminən 50%-ə qədər idi. Yəni 50% tam olmamışdı. 28-29% həcmində dövlət sifarişli yerlər idi. Bu il isə bu həddin daha da artırılaraq 30 minə çatdırılması və 30 min üzərində olması planlaşdırılır. Məlikə xanım Abbaszadə bildirdi ki, hələ hal-hazırda əlimizdə rəsmi nə qədər plan yeri olacağı məlum deyil. Əlimizdə yoxdur bu məlumatlar, amma bizdə olan məlumatlar ondan ibarətdir ki, ümumiyyətlə çıxarılacaq plan yerlərinin 50% və onun üzərində olan hissəsi deməli dövlət sifarişli yerlər olacaqdır. Bu isə onu deməyə əsas verir ki, bildiyiniz kimi bu il buraxılış imtahanlarında sualların çətin olması ilə əlaqədar bir çox abituriyentlər nəticələrin aşağı olduğunu deyirlər və valideynlər də narahatdırlar ki, bəs bizim uşaq necə olacaq, hamısı puluya düşəcək və təəssüflər olsun ki, bir çox bu prosesi bilməyən insanlar iddia edirlər ki, Məlikə xanım və yaxud da ki, Dövlət İmtahan Mərkəzinin məqsədi uşaqları pulluya daha çox düşməsinə nail olmaqdır. Əksinə bu belə deyil. Dövlətin bir strateji planı var və o plana görə hər il dövlət sifarişli plan yerlərinin sayı artırılır. Yəni burada Dövlət İmtahan Mərkəzinin heç bir məqsədi yoxdur ki, uşaq pulsuza düşsün yoxsa pulluya düşsün. Çünki plan yer ayrılanda qeyd etdiyim kimi bu il 60 min plan yer ayrılacaq, onun 30 mini dövlət sifarişli olacaqdır. Yəni bu 30 min mütləq şəkildə dolmalıdır. Ya burada Dövlət İmtahan Mərkəzinin məqsədi kimisə pulluya və yaxud da ki, pulsuza düşməsi deyil. Məqsəd imtahanların şəffaf keçirilməsidir. Hər birinizə imtahanlarda, qəbul imtahanlarda uğurlar arzulayıram. Mən Turqay müəllim sizlərə ixtisas seçimdə köməklik göstərə bilərəm. Ünvanımız Bakı şəhərində 2 məkanda. Bir Biləcəri qəsəbəsində, eyni zamanda Neftçilər metro stansiyasının çıxışında biz sizlərə həm konsultasiya, həm də ixtisas seçimi üçün köməklik göstərə bilərik. Aşağıdakı əlaqə nömrələri ilə əlaqə saxlaya bilərsiniz.